Martın 4-də İran ilə Azərbaycan arasındakı neytral ərazidə Azərbaycan vətəndaşı Qasımov Elşən Məmmədhəsənoğlu səhhətində yaranan problemlə əlaqədar dünyasını dəyişib. Bəzi kütləvi informasiya vasitələrində isə Elşən Qasımovun ölümünə güya Biləsuvar Gömrük İdarəsinin ərazisindəki Gömrük keçid məntəqəsinə yaranan sılığın səbəb olduğu barədə həqiqətə uyğun olmayan məlumatlar yayılıb. Bu barədə Dövlət Gömrük Komitəsinin mətbuat xidməti məlumat yayıb. Dövlət Gömrük Komitəsi qeyd edir ki, martın 4-də sözü gedən Gömrük keçid məntəqəsində ümumiyyətlə sıxlıq müşahidə olunmayıb və bədbəxt hadisədə məntəqənin ərazisində deyil, neytral zonada baş verib. Belə ki, piyada yolla İran İslam Respublikasından Azərbaycana gələn Biləsvar rayon Abazovka kənd sakini 52 yaşlı Qasımov Elşin Məmmədhəsənoğlunun səhhəti iki ölkə arasındakı neytral zonada qəfil pisləşib. Gömrük keçid məntəqəsinin əməkdaşları dərhal əraziyə təcili tibbi yardım briqadası çağırsa da, Elşən Qasımovun həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı hüquq mühafizə orqanları müvafiq araşdırmalar aparır və ölümün səbəbi də araşdırmalardan sonra məlum olacaq deyə məlumatda qeyd olunub.